Hər vaxtınız xeyir olsun. Nicat Baxşızadənin sınaq toplusundan sınaq 13-ün izahına baxırıq. Qeyd edeyim ki, əgər 10-cu sinifsizsə və yaxud da gələn il imtahan verəcəksə təkrar yay dərslərinə qoşulmaq üçün yuxarıda qeyd olunan WhatsApp nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Çünki yay dərslərində başlayanların hər zaman sentyabrda başlayanlardan nəinki 1-0, 10-0 öndə olduğunu görürük. Gəlin başlayaq. Birinci sualdan. Bu sualda sistemdə həm sol tərəfi, həm də sağ tərəfi tərəf-tərəfə vurmaq lazımdır. Gəlin vuraq tərəf-tərəfə. 2 üstü x, 3 üstü y vuraram 3 üstü x və 4 üstü y. Sağ tərəfdə isə 6 və 12 var. İndi mən nə edərəm? Əsaslara yeni olanları qruplaşdıraram. 2 üstü x, 3 üstü y qalır. Burada 4'ü 2'nin kvadratı kimi yazsam 2 üstü 2y olar. Təbii ki də 6 və 12'nin hasili də 72 olar. Amma siz bu 72'ni 2'nin kubu və 3'ün kvadratı şəklində vuruqlara ayırmalısınız. İndi əsaslar eyni olan 2'lərə baxaq əvvəlcə. Qüvvət üstə vurma zamanı toplanılır. Eyni məntiqlə 3 olanlara da baxsaq x plus y yaranacaq. Bərabər 2'nin kubu 3 üstü 2. Bilməlisən ki 2'nin qüvvəti burada nədirsə, burada da o olmalıdır. Həmçinin eyni şey burada aiddir. Onda mən yazaram ki, x üstə gəl 2y 3'ə bərabərdir. X plus y isə 2'yə bərabərdir. İndi burada təkrar bir dənə sistem daha alınır. Tərəf-tərəfə çıxaram, x-lər gedər. 2y çıx y bərabərdir. 3 çıx 2, yəni y 1 alaram. Y 1-dirsə elə x də 1 olmuş olur. Hər hansısa tənlikdə yerinə qoysaq görərik. Bizdən soruşur x, y cəmi 1 ilə 1-in cəmi olacaq 2. Belə də tapa bilərsiniz. Amma zaten x, y cəmini onsuz da buradan almışdıq. Birbaşa elə buradan da 2 götürə bilərdiniz bu sistemi həll eləmədən. Amma əgər x, y hasili və yaxud da başqa bir şey soruşulsa, mütləq x, y-in hər birisini ayrı-ayrılıqda bu cür sistem həll edib tapmalı olacaqdınız. Cavab Y. İkinci sualda funksiyanın azalma aralığını 1-3 parçası olaraq verib. Təbii ki, azalma aralığını tapmaq üçün nə edirdik? Törəməni kiçik bərabər 0 edirdik. Yəni azalmanın şərti f'(x) kiçik bərabər 0'dır. Bunun üçün verilən funksiyanın törəməsini gəlin tapaq. X kubunun törəməsi olur 3x kvadrat. X kvadratının törəməsi olur 2ax və son olaraq mənfi bx'in törəməsi mənfi b olur. Çünki 2 sabit olduğu üçün sabit funksiyanın törəməsi 0'dır deyə onu yazmıram. İndi biz bunu nə etməliydik? 0'dan kiçik bərabər eləməliydik. Və əgər köklər 1-3 parçası alınıbsa bunun cavabı, demək ki bizim köklərimiz 1-3 imiş, düzdür? Buraya yazıram 1 və 3. İndi Viet teoreminə görə köklər cəmi olurdu mənfi b böl a, düzdür? Bizdə b'miz budur, x'in əmsalı. Amma onun əksini götürməliyəm deyə mənfi 2a bölünsün. A əmsalı isə x kvadratının qarşısında duran 3'dür. Bunu bərabər eləyərəm. Köklərimizin cəmi nədir? 4. 4'ə. Buradan mənfi 2a bərabər 12. A-nı taparam mənfi 6. İndi eyni məntiqlə b-ni tapmaq üçün bu dəfə köklər hasilinə baxaq. Yenə də Viet teoreminə görə köklər hasili s böl a olmalıdır. S böl a bizdə nədir? S-nin yerində mənfi b durub. A-nın yerində isə bayaq da dedik 3 durur. Bu nisbəti bərabər eləyərəm. Deməli, bunların hasilinə 1 ilə 3-ün hasili 3 eləyir. Buradan da çarpaz vursaq b-ni alacaq mənfi 9. Bizdən soruşulur nə? Deyir ki, f3'ü tap. F3'ü tapmaq üçün əvvəla fx funksiyasının özünü bərpa eləmək lazımdır. A-nı b-ni yerinə qoyaraq olacaq x kubu üstə gəl. A mənfi 6 daxil. Ona görə mənfi 6x kvadrat üstə gəl 9x üstə gəl 2. B-nin yerinə mənfi 9 qoyanda funksiyanı bərpa elədik. İndi f3'ü tapanda olacaq 3'ün kubu çıx 6 vur 3'ün kvadratı üstə gəl 9 vur 3 üstə gəl 2. 3'ün kubu 27'dir. Burada da 9 vur 3 27 var. 2 dənə 27 olacaq 54. 9'u 6'ya vuranda o da 54 eləyir. Mənfi 54. Uzun sözün qısası. Bunlar son olaraq islah olsa cavab qalacaq 2C variantı. Üçüncü sualı Bernoulli düsturu ilə tapmaq daha məqsədə uyğun olar. Bernoulli nə deyirdi? Gəlin məsələn B ilə işarə eləyə, fərqi yoxdur. N'dən K bərabərdir. Deyirdi ki, K minus 10 N'dən K, P üstü K və Q üstü M minus K.
Burada bizim ne deyirdi? Atıcının bir atəşlə hədəfi vurma ehtimalı 0.8, 4 atəşdən ikisində hədəfi vurma ehtimalını tapın. Burada 4 atəş deyir. Demək ki, atəş sayımız 4-dür, yəni enimiz 4-dür. Və 4-dən ikisində hədəf vurmağımızı istəyir. Yəni K-mız 2-dir. Daha sonra atıcının bir atəşlə hədəf vurma ehtimalı 0.8 idi. Yəni ki, bizdə P-miz olacaq 0.8. Bir də var bizdə bu ödəməyən ehtimal. Yəni vurma ehtimalı 0.8-dir, bəs vurmama ehtimalı, yəni boşa çıxma ehtimalı nədir? O da Q-dür də. O da təbii ki 0.2-dir. Çünki 1-dən 0.8 çıxsa 0.2 eləyək. İndi hesablasaq 4-dən 2 bərabərdir. Kombinezon 4-dən 2 vurulsun. 0.8 adi kəsindən gəlin yazaq. 5-də 4 kimi yazıram, üstündə 2. 0.2-ni isə 5-də 1 kimi yazıram, qüvvətində 2. Baxın, K-nı yerinə 2 qoydum. Burada da M-K zaten 2 edir. İndi bunu hesablamaq lazımdır. Kombinezon 4-dən 2-ni gedək kənarda hesablayaq. Bilirəm ki, 4 faktorial bölünsün, 2 faktorial vurulsun, 2 faktorial, 4 faktorial 24-dür, 2 faktorial da 2 vur 2. Cavab eləyər 6. Olacaq 6 vur 25-də 16 vurulsun 25-də 1. Burada məxrəc 25-lərə görə 625 eləyər. Sürət isə 16-nı 6-ya vuranda 96 eləyər. Yəni cavab olar B variantı. Və yaxud da siz bu sualı Newton binomu ilə də yaza bilərsiniz. Elə bil belə düşündündə P plus Q-nün üstündə 4. Bunun açılışını yazaraq da hesablaya bilərsiniz. Və orada ikisi dəyməlidir, hədəfə dəyməlidir. İkisi də boşa çıxmalıdır, düzdür? Ona görə də sizə orada lazım olur P kvadrat, Q kvadrat olan bir açılış. O cürdə əmsallarla tapa bilərdiniz. Və yaxud da ki, klassik ehtimal düsturundan necə yaza bilərdiniz? Yəni, hansı ki, P bərabərdir. Əlverişli hallar sürətdə, mümkün hallar məxrəcdə olan. Onunla da belə yazarsınız. Baxın, bütün mümkün halları necə taparam? 4 dənə atəşin hər biri üçün 5 dənə variant var. Ona görə də həmin o 4 dənə 5-i bir-birinə vuraram. Eləyəcək 625. Və əlverişli halları necə taparam? 4 atəşdən ikisini seçirəm. Yəni kombinezon 4-dən 2. Bu bizə verir 6. Bir də hər başarılı hədəfə dəyən atəş üçün biz 4 hala baxacaq. Hər uğursuz hədəfə dəyməyən atəş üçündə bir fərqli hal var. Ona görə də 4 vur 4, 1 vur 1. Yəni bu cürdə yanaşsaz, yenə də 96 yaranacaq sürətdə. Amma ən rahatı əlbəttə ki, B0-dur. Sonra bizdə bu neçən sualdır? 3. Baxırıq 4-ə. 4 nədir? Yaşılla yazaq 4. 4-də x bərabər kökdür, çıx 1 verib bizə. Deyir ki, bu ifadənin qiymətini tapın. Əslində oradan x üstə gəl 1 bərabər kökdür çala bilərəm də, düzdür? Biri sola keçirməklə. İndi hər iki tərəfi kvadrata yüksəltsəm. Nə alaram? X kvadrat üstə gəl 2x plus 1 bərabər 3 alaram. Buradan alacam ki, x kvadrat üstə gəl 2x bərabərdir 2-yə. İndi soruşulan ifadəyə diqqətlə baxsaq, neyləyə bilərik? Orada x kvadratını çıxarıram çölə. Qalır x kvadrat plus 4 amma yox da 4 yazsam mən sərf eləməyəcək. Çünki 4x kvadratdır. Mən buna gətirmək istəyirəm. Axı, onu da belə eləyədi. X kvadrat üstə gəl 2x yazaq. Belə daha aydın olacaq. Üstə gəl. Məsələn, bu dəfə də 2x-i çıxarıb x kvadrat plus 2x yazım. Sonra 3-ü çıxarım. X kvadrat plus 2x yazım yenə də. Ən axırda da çıx onu yazaq. Yəni, bir dənə bunun açılışına fikir verin. Baxın, yoxlayaq hətta. X üstü 4. Üstə gəl 2x kubu. Üstə gəl 2x kubu. Üstə gəl 4x kvadrat. Üstə gəl 3x kvadrat. Üstə gəl 6x çıx 10. Belə bir ifadə alındı. X üstü 4 varımızdır. Baxın, bunların ikisini toplayanda 4x üstü 3'ü verir. Yəni bunu verir. Sonra bunların ikisini toplayanda 7x kvadratını verir. Son olaraq da 6x çıx 10'umuz var. Yəni doğrudur. Yəqin ki, bundan razılaşdıq. Ondan sonra nə edərəm? Bunun yerinə 2 qoyarım. Olacaq. Deməli, necə? Yəni, belə eləyələm. Olacaq.
yerinə 2 qoysaq 2x kvadrat. Sonra üstə gəl 4x. Daha sonra üstə gəl 3'ü də 2'ye vuranda 6. Çıx 10. Düzdür. Bərabər. Bunu biraz daha sadələşdirsək, 2'ni yəni belə olur. 2x kvadrat üstə gəl 4x çıx 4 olur. Burada yenə də mən neyinirəm? Deməli 2'ni çıxarıram çölə. X kvadrat plus 2x qalır. Çıx 4. Son olaraq bunun da yerinə bir daha 2 qoysam 2 vur 2 çıx 4 cavab eləyəcək 0. Y variantı. Həmişə dediyim kimi variantlarda 0 olanda rahatlıqla eğer yaza bilmirsə sualı yazın 0 getsin. Böyük ehtimalla düz çıxır. Tabii ki %100 değil. Neyse 5-ci suala baxırıq. PDF çox bulanıqdır əziz şagirdlər. Ona görə də məndən asılı olmayan səbəblərə görə mən də biraz oxuyanda zorlanıram sualları. Nəzərə alarsınız. Tangens, kotangens hasilinin qiymətini soruşur bizdən. Aha, burada arcosinus 4'te 3 görürəm. Arcosinus 2 bölü 3 görürəm. Deməli 4'te 3'dür də. Gəlin belə eləyək. Məsələn, arcsinus 4'te 3 var. Bu bir dənə hər hansısa alfa bucağına bərabərdir. Onda bu o deməkdir ki, həmin alfa bucağın sinusu 4'te 3'dür. Düzdür? Hər tərəf sinuslasaq belə bir qiymət alırıq. Bu düz bucaqlı üst bucağa görə analiz eləsək, məsələn, alfanı tutaq ki, bura alfa deyirəm. Qarşı katetin bilirəm ki, hipotenuza nisbətidir də sinus. Onda qarşı katede 3k yazaram, hipotenuza 4k yazaram. Düzdür? Onda məntiqlə bitişik kateti tapmaq olar. Gəlin məsələn bitişik katede bir dənə B deyək, tutaq ki, olacaq 4k'nın kvadratı bərabərdir 3k'nın kvadratı üstə gəl B-nin kvadratı. 16k kvadrat bərabərdir 9k kvadrat üstə gəl B kvadrat. B kvadratını tapmaq üçün 16k kvadratdan 9k kvadratını çıxaram, olar 7k kvadrat. B-nin özünü tapanda olacaq kökdə 7k. Yəni bu hissəyə yazıram kök altında 7k. Bu hissələri artıq silə bilərəm deyə düşünürəm. Düzdür, yəqin ki başa düşdünüz. Yer tutmasın artıq. İndi bundan sonra arcosinus kökdə 2 bölü 3 var bizdə. Onu da təbii ki ayrı bir məntiq yazırıq. Ayrı bir bucaq demək lazımdır. Baxın yazıram arcosinus kökdə 2 bölü 3. Ona da bir dənə gəlin beta falan deyək. O zaman hər tərəf kosinuslasam, kosinus beta bərabər olacaq. O kökdə 2 bölü 3-də düzdür. Yəni tam oxuya bilməsəm də kökdə 2 bölü 3. Yenə də bir dənə düz bucaq çəkirəm. Və burada beta deyək, məsələn olsun bura beta. Kosinus nə idi? Bitişik katetin hipotenuza nisbəti. Demək hipotenuza yazmalıyam 3k, bitişik katede yazmalıyam kökdə 2k. O zaman bura gəmdə x-dən falan deyə bu x-i tapaq. Yəni olacaq 3k'nın kvadratı bərabərdir kökdə 2k'nın kvadratı üstə gəl x-in kvadratı. Olacaq 9k kvadrat bərabərdir 2k kvadrat üstə gəl x kvadrat. Buradan x kvadratını 7k kvadrat alacağım üçün x olacaq kök altında 7k. Düzdürmü? Bu belə. İndi davam eləyək. Biz artıq alfaları, betaları tanıdığımıza görə yekun ifadədə nəzərə alaq. Baxın biz bu mötərizənin içində duranda nə demişdik? Alfa demişdik. Bu biri mötərizənin içində duranda beta demişdik. O zaman soruşulan ifadə əslində tangens alfa vurulsun kotangens beta ifadəsidir. Gəlin baxaq. Tangens alfa üçün birinci üç bucağa baxıram. Tangens nəyi necə tapılırdı? Qarşı kateti bitişik katedə bölməklə tapılırdı. Yəni tangens alfanın yerinə 3k bölünsün kökdə 7k qoyuram. Kotangensə baxaq. Kotangens nə idi bəs? Kotangens də deməli bitişiyin qarşı katedə nisbəti idi. Yəni ki kökdə 2k'nın kökdə 7k'ya nisbəti idi. Burada k'lar ixtisar gedəcək. 3 kökdə 2 bölünsün 7 alınacaq. Cavab olacaq A variantı. Çox maraqlı bir sualdır, çətin deyildi. 6-cı suala. Bu sualı sizə həllini orijinal üsulumuza deyəcəm. Daha sonra rahat bir yolunu da başa salacağım. Ona görə də axıra qədər diqqətlə qulaq asın. Əvvəla əsl yol nədir onu deyim. Baxın sizə fx funksiyasının integralını verib, başqa belə bir funksiyanın integralını soruşur. Bu soruşulana gəlin bir dənə t deyək. Yəni 4x plus 3'ə bir dənə t deyirəm. Bu zaman mən hər tərəfi diferensiyallasam, yəni hər tərəfin törəməsini tapsam, olacaq dt bərabərdir. Buranın törəməsini tapanda da bilirəm ki 4x plus 3'ün törəməsi elə 4 eləyir, yəni 4dx. dx dt diferensiyal olduğu üçün yazılmalıdır hər dəfə. Buradan dx-i tapsam dt bölü 4 eləyir. Məqsəd nədir? T
T'yə gətirmək. İndi bizim sərhədlərimiz nədir? X bərabər 1 və 3. Düzdür? 1 və 3-dür. İndi mən T'ni taparam. Bu X-lərlə olan sərhəddir. Mən indi T'lərlə olan sərhədi tapmaq üçün, yəni T1, T2 sərhədini tapmaq üçün bu düsturda X-in yerinə bir dəfə 1, bir dəfə 3 qoyaram. Deməli, 1 qoysam, 4 vur 1 üstə gəlir, 3 eləyəcək 7. 3 qoysam, 4 vur 3 üstə gəlir, 3 eləyəcək 12 üstə 3 gəlsəm 15. Baxıram ki, buradakı sərhədlərlə eynidir. Aha. Sonra nə edərəm? İndi soruşulanı mən yaza bilərəm də yerinə. Baxın, həmin o soruşulan inteqralın yerinə buradan yazım elə. 1-dən 3-ə f 4x plus 3dx-in yerinə artıq nə yaza bilərəm? Sərhədlərimi dəyişirəm. 7-dən 15-ə eləyirəm. Yəni x-lidən keçirəm t-liyə. Daha sonra burada da artıq buna t demişəm. Ona görə ft d x-in yerinə isə, bax bu kəsri yazıram. Çünki dx-in yerinə artıq dt-li bir şey yazmalıyım. Yəni dt bölü 4. Bərabər. İndi bunu necə hesablayaram? Bərabər. Bilirəm ki, o 4də bir qarşıya keçəcək. Olacaq integral 7-dən 15-ə ft dt. Nə gözəl ki, qarşıda 4də bir yenə də qalır və biz bunun cavabını bilirik əslində. Çünki bizə misalda verilənə fikir versəniz, əslində elə eyni şeydir. 7-dən 15-ə fx dx əgər 20-dirsə, burada mən x-in yerinə istəyərəm z qoyaram. fz dz. O da yenə 20 eləyəcək. Və yaxud da fm dm qoyaram. Başqa k qoyaram. Hansı hərfi qoyuramsa qoyun. Burada da məsələn t'dir də. Yenə də onun qiyməti 20 olacaq. Ona görə də cavab olar 5. Bu orijinal üsuluydu. Yəni bəzilərinizə çətin gəlsə də əslində rahatdır. Digər ikinci bir üsul olaraq nə deyə bilərəm sizə? Sərhədləri yoxluyursunuz. Yəni burada 1 və 3 qiymətlərdir, düzdür. X-in yerinə 1 aparıb qoysaz burada, görəcəksiniz ki 7 eləyir. Bir dəfə də X-in yerinə 3-ü aparıb qoysaz, görəcəksiniz ki 15 eləyir. Baxırsınız ki burada da 7 və 15-dir, düzdür. Ondan sonra baxırsan burada səndən soruşulan nədir? 4x-dir. Sən bilirsən ki mürəkkəb funksiyada integral tapılanda X-in yerində duran törəməsinə nə edirdik? Bölürdü. Yəni bunun törəməsi hansı ki 4 eləmir. 4-ə bölünməlidir axı ona görə, düzdür? Törəməsi tapılanda. Ona görə də 20-ni həmin 4-ə bölüb cavabı 5 olaraq şifahi tapa bilərsən. Yəni bu asan üsul yadınızda qalmış olsun. Yenə də deyirəm, mötərizənin içinin törəməsi 4 elədiyi üçün 4-ə bölürük. Daha sonra baxaq 7-ci sualın. Sonsuz həddə silsilənin bütün hədlərinin cəmi 9, yəni s sonsuzluq 9-a bərabərdir. Bütün hədlərinin kvadratlar cəmi isə 40,5-dir. Kvadratlar cəmi 40,5. Nə yazım onda? S kvadrat yazımda bərabərdir. 40,5. 40,5-i yox, hələlik 40,5 kimi yazaq. Deyir, silsilə vurğunu tapın. Bunun üçün bizə nə lazım? S sonsuzluğun düsturu lazımdır. Bir də S kvadrat. Kvadratlar cəminin düsturu. Bu da nədir? Bunu biləm ki, B1 bölünsün 1-2-dir. Amma hədlərin kvadratlar cəmi deyəndə biz sizinlə başa düşülür. Birinci həddin kvadratı üstə gəl. İkinci həddin kvadratı üstə gəl. Üçüncü həddin kvadratı. Belə-belə axıra qədər ta ki B-nin kvadratlar cəminə qədər gedir. Və burada da bizim birinci həddimiz artıq B1 yox, B1-in kvadratıdır. Bölünsün. 1 minus. Q-nun yerində də artıq nə durur? Q yox, Q-nun kvadratı durur. Çünki baxın bir dənə. Birinci hədd B1 idi, B1 kvadrat idi. B2 kvadratın yerinə mən B1 kvadrat vur Q kvadrat yaza bilərəm də. Fikir verin, hər dəfəsində Q kvadrat dəfə artır. Ona görə də Q-nun yerinə də Q kvadrat qoyulması lazımdır. Düsturlarını bilsəniz, fisyo. İndi bir məsələ var. 40,5-i gəlin 2-də 81 kimi yazaq, daha da işimizi asanlaşdırsın. Əlbəttə ki, bu yazdıqlarımdan tənni həll edib rahatlıqla tapa bilərik. İstəyirəm vuruqlara ayıraq. Mən belə yaza bilərəm də, baxın. B1 kvadrat bölünsün 1 minus Q kvadratına. Belə yaza bilərəm. B1 vur B1. Məxrəcdə də 1 minus Q, 1 plus Q. Bu şəkildə parçalamaq istəyirəm əslində. Bərabər 81 bölü 2. İndi burada baxın, bunun yerinə, bu kəsrin yerinə 9 qoysam,
Olacaq 9 vur B1 böl 1 minus 1 plus 2 bərabər 81 böl 2. Hər tərəfi 9-a ixtisar eləsəm, 9-a ixtisar eləsəm 9 böl 2 qalacaq, düzdür? Bundan sonra da əvəzləmə eləyə bilərəm. Baxın bu kəsrə. Bu kəsrə görə B1-in yerinə, sürətdəki B1-in yerinə 9 dənə 1 çıx 2 qoymaq olar. Baxın bunu çarpaz vuranda, bunu çarpaz vuranda B1-in yerinə 9 vur 1 minus 2 qoymaq olur. Ona görə gətirirəm sürətdə 9 vur 1 minus 2 qoyuram. Burada da yenə 9-lar ixtisar gedəcək. Qalacaq 1 çıx 2 bölünsün 1 plus 2 bərabərdir 2-də 1. İndi bundan o tərəfə də təbii ki, çarpaz vurub 2-nü tapacaq. Gəlin çarpaz vuraq. 2 çıx 2 bərabər 1 üstə gəl 2. Buradan alacaq 3 2 bərabərdir 1-ə. 2 də olacaq 3-də 1 ki, bizdən də zaten onu soruşurdu. Cavab olar B variantı. Çox maraqlı sualdır. Sadəcə bilməniz gerəkən o idi ki, hədlərin kvadratlar cəmi deyəndə bu nəzərdə tutulur. 8-ci suala baxaq. Tənliyi ilə kosinus px bərabər -1 tənliyinin neçə ortaq kökü var deyir. Əvvəla birinci tənliyə baxaq. X-i mötərizə xaricinə çıxararam. Və bərabərləşdirərəm 0-a. Burada köklər nə olur? Kökün biri x1 bərabər 0-dır. Bu 0-a bərabərləşdirəndə. Digər mötərizəni mən 0-a bərabərləşdirəndə x2, x3 köklərini alıram 7 və -3. Çünki həqiqətən də hasili -21 eləyir, cəmi isə 4 eləyir. İndi birinci tənliyin 3 dənə kökünü tapdıq. Keçirəm ikinci tənliyi həll eləməyə. Yəni ki, kosinus px bərabər -1. Bura baxıram. Əslində bu 3 kökdən ən gözəli bilirsiniz nədir? Tapdığın 3 kökün hər birisini apar bu tənliyi də x-in yerinə qoy. Gör düzdür, ödəyirmi yoxsa ödəmirmi? Məsələn, x bərabər 0 yoxlayaq birinci. Kosinus pi vur deməli 0 bərabər. Bu bilirəm ki, kosinus 0 deməkdir və o da 1 eləyir. Axı bizə deyirdi -1-ə bərabər. Demək ki, bu ödəmədi. Yanlışdır. Daha sonra kosinus 7 x-in yerinə 7 qoysam. Kosinus 7 pi demək. Bilirik ki, onun cüt sayda pilərini ata bilərəm. Yəni 6 pisini atıram. Qalır elə bu kosinus pi ilə eyni şeydir. Kosinus pi də -1 eləyir. Düzdürmü? -1-dir. Doğrudan da bu da -1 olmasını deyir. Yəni doğrudur, ödəyir. Son olaraq -3 qoysaq, kosinus -3 pi demək elə kosinus müsbət 3 pi deməkdir. Çünki kosinus cüt funksiya idi və mənfini udurdu. Ümumiyyətcə bu 4 dənə trigonometrik funksiyanın içində bir dənə kosinus cüt olan. Digər üçü sinus, tangens və kotangens tək funksiya idi. Bilirəm ki, burada da yenə təkdirsə, 3 pi-nin cüt sayda pi-lərini atsam, yəni 2 pi-sini atsam, qalacaq kosinus pi. Yəni -1 olacaq və doğrudur. İndi bizim tənliyin neçə ortaq kökü olmuş oldu? 2 dənə ortaq kökü olmuş oldu. Hansılar? 7 və -3 ortaq olmuş oldu. 9-cu sual. Bərabərsizlər sisteminin həllər çoxluğu bu aralıq olarsa, bu nisbəti tapın. Deməli, ümumiyyətcə, nəyi bilməz? Deməli, bizim birinci bərabərsizliyimizdə böyük bərabər 0 verib, ikincidə kiçik bərabər 0. Bunun üçün verilən aralığa baxaq. Əvvəla ədəd ox çəkirəm sizin üçün. Orada yazılanlar bir-bir kiçikdən böyüyə doğru düzürəm. Bu hissəyə diqqətlə baxmalısınız. -4, -2, biraz sonra 4 var və 6 var. Bizdə verilən bu aralıq necədir? Gəlin iştiriləyək. -4 və -2 aralığı, bir də 4-6 aralığı. İndi bilməlisən ki, sistem ümumi olaraq kəsişdirir. Yəni ikisindən alınan cavabları kəsişdirir. Burada böyükdür, burada isə kiçikdir işarələrinin verilməsinin nə kimi faydası var? Bilməliyik ki, böyükdür olanda aldığım köklərin sağ və solu olurdu. Amma kiçikdir işarəsi olanda aldığım köklərin arası olur və mən bilirəm ki, burada məntiqlə biraz fikirləşsədəsində alınacaq. Baxın, bizdə -2 və 4 fikir versəz, bu aralıq bomboşdur. Bu aralıq bomboşdursa, bu deməkdir ki, bizim birinci tənliyin kökləri -2, 4 olub ki, onun sağ və solu ştrixlənib. Bilirsiniz ki, köklər -2 və 4 olsa, onun sağ və solu mənfi sonsuz olan -2, bir də 4-dən müsbət sonsuz olaraq ştrixlənir. Bu təkrar edə ştrixlədiyim bizim birinci bərabərsizliyin cavabıdır. İkincidə isə kiçik bərabər 0 verilib. İndi mən bu yaşlı almaq üçün mən nə etməliyəm? Digərini nə seçməliyəm?
Digərinin də kökləri -4 və 6 olur. Baxın, həqiqətən də bu yaşıl hissələri şimdilik silək. Görəcəksiniz o cavab alınacaq. Baxın. Deməli, bu -4 idi. Aha, -4-dən 6-ya qədər belə bütöv ştrixləyirəm. Siz görəcəksiniz ki, kəsişmə hissəsi buradan bura qədər və buradan bura qədər. Həqiqətən də -4-dən -2 və 4-dən 6-ya olmuş olur. Ona görə də qənaətə gəlir ki, birinci sistemimizin kökləri -2 və 4-dür. İkinci sistemin kökləri isə -4 və 6-dır. Bu belə. Yəni birinci bərabərsinin cavabı oldu mənfi sonsuzdan -2-yə düz mötərizə ilə birləşsin 4-dən müsbət sonsuzluğa. İkincidə isə elə -4 ilə 6-nın arası olur. Çünki kiçik bərabər işarəsi. İndi nə isə biz V teoremindən istifadə edəcəyik əlbəttə ki. Burada bu kəsirləri tapmaq üçün bizdən soruşulan CD böl AB kəsirini mən C böl A və D böl B şəklində ayırıram iki kəsrə. Və necə taparam? C böl A. Əlbəttə ki, mən burada ABC bunları əmsalları tapmalıyam da. Gedək, əlimizdəki köklər varkən belə yazmaq zorunda da deyil. Əslində çox vacib deyil. Yox, gəlin yazmayaq heç. Bilirəm ki, A köklər cəminin əksi olmalıdır. Yəni A olmalıdır. Bu ikisinin cəmi 2 edir, amma bizə əksi lazım deyil, -2. B köklər hasilidir, yəni ki, -8-dir. Gedirəm CD-yə baxmağa. C köklər cəminin əksidir, yəni -2-dir. D isə köklər hasilidir. Bunların hasili də bilirəm ki, -24 olacaq. İndi yerinə qoysaq, -2 vur -24 bölünsün AB. -2 vur -8. Deməli, -2-lər gedər, qalacaq nisbət 3. Olacaq C variantı. Bir balaca məntiq istəyirdi əlbəttə ki. Amma o qədər düşündürücü deyil, çətin deyil. Düşünürəm ki, sizə imtahanda düşə biləcək ən çətin tip limit sual tiplərindəndir. Yəni, bundan çətin düşməsini də zaten gözləmirəm. Bunun üçün bir dənə qayda var, o qaydanı bilməlisiniz. Qayda nədən ibarətdir? Limit x sonsuzluğa yaxınlaşanda əgər xətti funksiyalar olarsa, məsələn, kx plus a, kx plus b şəklində olarsa, təbii ki, k-ları eyni olarsa, əgər bu ifadənin qüvvətində də başqa bir xətti funksiya olarsa, məsələn, mx plus n yazıram. Burada bunun cavabı olur y üstündə. Siz oradakı a və b-ləri bir-birindən çıxırsınız, vurursunuz bu birinin k-sına, yəni ki, m-ə, bölürsünüz buradakı eyni olan k-lara. İndi bu qaydaya görə tətbiq eləsək, bizim limitimizdə nə olacaq cavabımız? Y üstündə A çıx B. A çıx B nədir? 3 çıx 1, yəni 2. M-imiz nədir? M burada qüvvətdə duran x-in əmsalıdır, yəni 1-dir. K nədir bəs? K da ki, burada eyni olan bucaq əmsallardır. O da 2-dir zaten. Bu da Y üstü elə 1-i verəcək. Cavab olacaq Y variantı. Əlbəttə ki, bu üsulu bilmədən də yaza bilərsən, amma necə yazarsan? Təbii ki, ikinci görkəmli limitə gətirməklə yazarsan. Məsələn, mən belə yazmaq istəyirəm. Limit x yaxınlaşır sonsuzluğa. Həmin ifadənin yerinə belə yaza bilərəm də, yəqin ki, 2x plus 1 olduğu kimi qalsın. Sürəti parçalayıram 2x plus 1 plus 2 şəklində. Baxın, bunu belə parçaladım. Bu qüvvətin də olduğu kimi yazıram yerində. Növbəti addımda baxın, hər dəfəsində limit yazısını yazmalısınız. Bu olacaq 1 plus 2 böl 2x plus 1. Üstündə də x plus 2. Düzdürmü? Bundan sonra baxırıq nəyə? İndi bizə lazım idi ki, görkəm limit nə idi? Görkəm limit belə idi də. Deyirdi 1 plus 1 böl n-in üstündə n olanda o bizə y-ni verir və yaxud da x-lə də deyə bilərsiniz. Fərqi yoxdur. Limit n yaxınlaşır sonsuzluğa. Bax, qayda belə idi. Yəni, burada duranla burada duran bir-birinin əksi olmalı idi ki, o bizə y-ni versin. İndi biz də baxırıq ki, burada 2 böl 2x plus 1 var. Düzdür? Bunun üstündə həmin bu ifadənin tərsi olmalıdır ki, o bizə y versin. Ondan sonra olan qüvvətinə baxırıq. Yəni, mən belə bir iş görə bilərəm. Yazaram limit x yaxınlaşır sonsuzluğa. Həmin 1 plus 2 böl 2x plus 1 ifadəsini yazıram. Bunun üstünə öz başıma 2x plus 1 böl 2 qüvvətini əlavə edirəm. Təbii ki, bunu öz başıma əlavə elədimsə, bir də zəhmət çəkib eyni şeyin tərsini də əlavə eləməliyəm. Çünki
Eyni şeyə vurdumsa, həm də bölməliyəm qüvvət. Və ən üstdə də, ən sonda da x plus 2 var. Onu da bir dənə x plus 2 də yazmağı unutmayaq. İndi bundan sonra baxırıq ki, bizə mötərizənin içi, yəni bax bu hissə bizə nəyi verir? Bunun limiti bizə verir y-ni. Çünki bir-birinin tərsidir. O oldu y. Olacaq y-nin üstündə, baxın, başdan yazaq. Limit x yaxınlaşır sonsuzluğa. Y-nin üstündə baxın bunların hasili. Yəni 2 x plus 2, 2x plus 1. Düzdürmü? Biz də bilirik ki, y və limit yer dəyişdirə bilər. O zaman y üstündə limit x yaxınlaşır sonsuzluğa. 2x plus 4, 2x plus 1 bu şəkildə vuruqlara ayrıla bilər. Bunun limiti nədir? Təbii ki də 2 bölü 2 1'dir. Ona görə y üstü 1, yenə də y alınmış olar. Hər iki üsul əlbəttə ki, rahat üsuldur. Hansını istəsəz istifadə edə bilərsiniz. Baxırıq biz də 11-ci suala. Ədədinin müsbət bölənlərinin sayı 80-dir. Deyir, n-i tap. Birincisi 4 dalında n sayda 0 var. Mən onu necə yaza bilərəm? 4 vurulsun. 10 üstü n şəklində yaza bilərəm. Bilirəm ki, o 2 üstü 2 vurulsun. 10 özü 2 vur 5 deməkdir axı. Və bunu vuruqlara ayırsam 2 üstü 2, 2 üstü n, 5 üstü n deməkdir. Yekun olaraq bizə verəcək 2 üstü n plus 2 və 5 üstü n-i. İndi müsbət bölənlərin sayını necə tapırıq? Müsbət bölənlərin sayı. Natural bölənlərin sayını taparıq. Çünki müsbət bölənlərin sayını tapmaq elə natural bölənlərin sayını tapmaq deməkdir. Nə edərəm? Götürərəm. Natural bölənlərin sayını taparam. Niyə? Çünki tam bölənlərin sayını tapsam, onun içində mənfi bölənlər də var. Sırf müsbətləri istəyir. Deməli, qüvvətləri bir vayda artıraq. Baxın, n plus 2-də bir vayda artırıram. Burada n-i də bir vayda artırıram. Bir-birinə vururam. Bərabər 80 olmalıydı. Düzdür. Olacaq n plus 3 vur n plus 1 bərabər 80. Burada əlbəttə ki, əslində şifahi bilmək olur. Bir-birindən 2 vahid fərqlənən hansı vuruqların hasili 80? Təbii ki, 10 və 8-in. n plus 3 əgər 10-dursa, n olur 7. Və yaxud da n plus 1 8-dirsə, n olur 7. Yəni, n-i 7 tapırıq. Bizdən deyil, onu soruşurdu. Cavab oldu y. Sonra baxaq 13-cü suala. 12-də nədir? Vektor sualıdır. A-nın B-nin modulunu verib, onların fərqinin modulu 26-dır. Cəminin modulunu soruşur. Tamam. Gəlin belə eləyək də. Gəlin belə eləyək. İstəyirəm parallelogram qaydası istifadə eləyim. Çünki, baxın, bir dənə parallelogram çəkim. Deyək ki, bu A olur, bu B olur da vektor olaraq. O zaman bu onların cəmidir, uzun diagonal onların cəmidir, qısa diagonal isə onların fərqidir. Və diagonalla tərəf arasında əlaqə düsturu var idi. Baxın, paralelogramda diagonalların kvadratlar cəmi bərabər olurdu. 2 vur A kvadrat üstə gəl B kvadratına, düzdür. İndi eyni məntiqlə mənim diagonallarımın yerində nə durub? Diagonalımın biri A çıx B-dir, biri də A plus B-dir, düzdür. İndi nəzərə alsam bu dediyimi. Necə yazaram? Yazaram ki, A və B vektorlarının cəminin kvadratı, bir dəfə də A və B vektorlarının fərqinin kvadratı bərabərdir. 2 vur tərəflərin, yəni paralelogramın tərəflərinin deməli kvadratlar cəmi. Yəni olacaq A-nın kvadratı üstə gəlib B-nin kvadratı. İndi yerinə qoyaq dediklərimi. Modul A-nın yerinə 17, modul B-nin yerinə 13 qoyacam. Bir də fərqin yerinə də 26 verib. Bu soruşulan ifadədə buna bir dənə x deyə gəlin. Onda olacaq x-in kvadratı. Bax, buna x deyirəm. Burada da qeyd edeyim. Baxın, buna x deyirəm. Olacaq x kvadrat üstə gəl. Fərqi 26 verib də. 26-nın kvadratı bərabərdir. 2 vur. A-nın kvadratı olacaq 17-nin kvadratı. B-nin kvadratı olacaq 13-ün kvadratı. İndi bunu hesablayaq. X kvadrat üstə gəl. Kalkulyatordan istifadə eləyək. 26-nın kvadratı 676. 289 üstə gəl. 169. Bunları hesablasaq.
Deməli 2 vur cəm nə eləyir? 8, 5, 4, 458. X kvadrat bərabər olur. Deməli 916 676 240-a. İndi x kvadrat 240-dırsa, x olur kök altında 240. Və kök altında 240-ı da 16 vur 15 kimi parçalaya bilərəm. Yəni 16-dan 4 çıxacağı üçün 4 kök altında 15 olmuş olar. Cavab olar A variantı. Keçək növbəti 13-cü suala. Düzbucaqlı paralelipipeddir deyir. Şəklə baxan dəstində ilk başda kuba oxşadı. Deyir düzbucaqlı paralelipipeddir. Tamam. A1 12-dir. Nə gözəl. AB 5-dir. BC 10-dur. Nə gözəl. En uzunluq hündürlük hamısını verib bizə. Soruşur A1 BC. A1 BC. Bu üçbucağın sahəsini soruşur bizdən. O üçbucağın bunun üçün bizə lazımdır tərəfləri. Bu üçbucağın növü ümumiyyətcə nədir? Düzbucaqlı üçbucaqdır, düzdür. Bax, burası düzbucaqdır. Həmin düzbucağı üçbucağı çəkirəm. Biraz eybəcər oldu. Bu şəkildə. Burası C'dir, B'dir, A'dır. Mən AB-ni tapa bilərəm də, düzdür. Necə taparım? 12, 5-dirsə, bu düzbucaqlı üçbucağa Pifagor tətbiq edib AB-ni 13 taparam. Düzdür? Çünki 12-nin kvadratı ilə 5-in kvadratını toplasam, mənə verəcək 169. Oradan da kök 13 çıxır. Burası da 10-dur. Bitdi, getdi. İndi düzbucağı üçbucağın sayı düsür 2-də 1 AB idi də. Yəni katetdən hasinin yarısı. Ona görə 13 ilə 10-un hasinin yarısını hesablayaram. Bu da bizə 65 verər. Olar C variantı. Rahat sual. Baxaq növbəti 14-cü suala. O nöqtəsi ABC üçbucağın daxilinə çəkilmiş çevrənin mərkəzidir. Daxilinə çəkilən çevrənin mərkəziymiş. Nə gözəl. Onda belə çıxır ki, MN nə imiş? Əgər bu mərkəzi nöqtədirsə, MN olurmuş diametr. İndi nə isə deyir ki, MB 10-dur. Bura 10-dur. NC 8-dir. Burada 8-dir. Deyir MN BC-yə paraleldirsə, MN BC-yə paralel. MN BC-yə necə paraleldir? Bəlkə AC demək istəyiblər. Nəysə, yəqin ki, AC demək istəyiblər. Deyir MN-i tap. Çünki MN BC-yə paralel ola bilmir axı. Nəysə, baxın, belə bir iş görək. Bura 8-dirsə, burada 8-dir. Çünki hansı qaydaya görə? Deyildik ki, çevrənin xaricində olan hər hansısa bir nöqtədən çevrə maksimum 2 toxla çəkə bilirdik. Baxın, biri bu, biri də bu. Və deyirik ki, həmin toxunanlar bir-birinə bərabər olmalıydı. Ona görə də bura 8-dirsə, burada 8. Eyni məntiqlə bura 10-dursa, burada 10-dur. Son olaraq, məsələn, MN soruşulur da bizdən. Burada məsələn x yazsam, burada x-dir. Onda mən neyniyə bilərəm əslində? Daxilə çevrə çəkilibsə, bu çevrənin mərkəzi tənbələnlərin kəsişmə nöqtəsi idi. Onda məsələn, buradan belə bir xətt çəksəm, düzdür. Bu xətt tənbələndir. Və bu bərabər yanlı üçbucaq olduğu üçün, tənbələn alfa məsələn yazsam, həm də hündürlük rolunu oynayacaq. İndi digər cəmiyyətləri hələ ki silək. Bizə verdiyi şərt biraz şəkillə üst-üstə düşmür. Ona görə problemimiz var sualda. Olsun, eybi yox. Yəni biz bu şərtlər daxilində həll edəcək bu şəkilə və bu şərtə uyğun. İkisindən birini seçməliyik. Ya şərti seçməliyik düzgün, ya da ki şəkli düzgün qəbul etməliyik. İkisindən birini yazası olsaq, cavab burada olmayan variantlardan biri çıxacaq. Ona görə sual problemlidir. Məsələn, gəlin belə bir iş görək də. Məsələn, bu bərabərdir bir-birinə, düzdür. Çünki həm də median. Burada 10-dur. Əgər 10, 8. Buradakı düzbucağa baxsaq, bütöv 18-dir. Balaca ilə, yəni baxın bir dənə R-liyə, bu balaca yaşıl üçbucaqla bütöv bu üçbucaq bir-birindən oxşardır. Ona görə nisbət qursam, balacanın hipotenuzu 10-dur, böyüyün hipotenuzu 18-dir, bərabər. Balacada o n-dir, böyüdə isə, bura nə deyək, h deyək, h-s'dir. Buradan onların nisbətini tapa bilərəm.
ON-i tapsam, 2-yə vursam cavab hazırdır. Bəs HC-ni necə tapırdıq? HC də buradakı NC ilə eynidir. Yəni 8-dir. Olacaq onun 18-ə nisbəti bərabərdir. ON-in 8-ə nisbəti. Buradan ON-i tapmaq üçün 10 vur 8 böl 18. Bunu hesablayaram. Neçə ixtisar gedir? 2-yə getsə 4, 2-yə getsə 9. Olacaq 40 böl 9. Biz artıq MN-i tapanda isə ON-i 2-yə vurmalıyam. Ona görə də 80 böl 9 olacaq ki, bu da variantlarda yoxdur təbii ki. Biz şəkil doğru qəbul edirik. Yox, əgər şərti doğru qəbul eləyəsə olsaydıq, onda düzgün cavab çıxardı əlbəttə ki. Əgər bizə MN-in BC-yə paralel olduğunu veribsə, onda əlbəttə ki, daxili çarpaz bucaqlar bir-birinə bərabərdir deyə MO, MB ilə bir-birinə bərabər olardı və hər ikisi 10 olardı. Və eyni məntiqlə də NO da NC-yə bərabər olardı. O da 8 olardı. Ümumiyyətcə, bu iki məntiqi tətbiq eləyəndən sonra yekunda da axı MN demək, MO və NO-nun cəmidir. Ona görə də 18 olardı. Ondan 8-in cavab B çıxardı. İndi arxada cavab nə verilib bilmirəm. Siz özünüz də nəzarət eləyərsiniz. Yəni, əgər şərti doğru götürsək, cavab B çıxır. Amma şəkil doğru deyil o zaman. Və yaxud da şəkil doğru qəbul eləyib, desək ki, şərtdə BC yerinə AC yazılmalıymış, səhv düşüb. Onda da cavab təbii ki, belə kəsirli qalır. Variantlarda da bu cavab yoxdur. Ona görə də suala görə narahat olmayın. Növbəti suala baxaq. 15. Deməli, düzgün 5 bucaqlı. Bilməlisən ki, düzgün 5 bucaqlının bir daxili bucağı 108 dərəcədir. Haradan bilirik? Bir daxili bucaq üçün 180 vur n-2 böl n düsturu vardı. N-in yerinə 5 qoyub hesablasan alınacaq 108. Daha sonra BD və AC diaqonalların kəsişmə nöqtəsidir. Tamam. Bu arada BD və AC bir-birinə bərabərdir həmçinin. Çünki eyni diaqonallardır. Deyir ki, SKY-ni tap. SKY nədir? SKY bu bucaqdır. Bu bucağı istəyir bizdən. Aha. Demək, nə eləyərəm? Burada bizə lazımdır bu hissəni tapmaq. Bunun üçün də necə eləyək? Baxın, hər hansısa bir yerdən başlaya bilərəm. Tutaq ki, başlayıram buradan. Bilirəm ki, bərabər yanına 3 bucaq yaranıb burada. Əgər bura 108 dərəcədirsə, ümumi 108-dən 108-i çıxsam 72 eləyər və hərəsinə 36 düşər, düzdürmü? Daha sonra bu məntiqlə digər buradakı bu soruşulan bucağa qonşu olan bucaqları da tapa bilərəm. KY burada Y bucağının tənböllərin rolunda olacaq. Çünki diaqonalların kəsişdiyi nöqtədir K nöqtəsi. Ona görə ümumi 108-ə 54 olaraq 2 hissəyə bölərəm. Daha sonra bütöv A bucağı bilirəm ki 108-dir. Deməli 108-dən 36 çıxaram, qalar bu hissəyə 126. Bir dəqiqə. 108-dən 36 çıxıram. Çaşdım. Bura 72 qalır. Daha sonra bu ikisinin cəmi 126 elədiyinə görə onda belə çıxır ki, bizdən soruşulan bucaq da 126-dır. Niyə? Diqqətlə baxın bu hissəyə. Çünki biz demişdik ki, 3 bucağın 2 daxili bucağının cəmi onlara qonşu olmayan xariciyə bərabərdir. Ona görə 72 ilə 54-ün cəmi elə soruşulan cavab 126 dərəcə olmuş olar. D variantı. Bir də üstündən keçmək istəyirəm. İstəməyənlər videonu qabağa çevirə bilər. Əvvəla bilməliyik ki, düzgün 5 bucağının bir daxili bucağı 108-dir. Bunu tapmaq üçün bu düsturdan istifadə etmək zorunda deyilsiniz. Bir xarici bucağı tapıb 180-dən çıxmaqla da hesablaya bilərəm. Bir xarici bucaq isə 360 böl n düsturu ilə tapılırdı. N-in yerinə 5 qoyub bir xarici bucağı 72 tapandan sonra bir daxili bucağı tapmaq üçün 180-dən 72-ni çıxıb 108 alırıq. Daha sonra mən bu hissələri 36 yazıram. Çünki burada bərabər yanlı bir 3 bucaq əmələ gəlmişdi. Ondan sonra ümumi 108-i 54 olaraq 2 bərabər hissəyə bölürəm. Bura bütöv 108 olmalıydı. Burası 36-dırsa bu hissəyə 72 düşür. Və beləliklə 72, 54 bu ikisinin cəmi də onlara qonşu olmayan xarici bucağı, yəni soruşulan bucağı verməliydi. Bu qədər bəsit. Sonra keçirik 16-cı sual. X kvadrat plus 2-ni verib, daha doğrusu x kubu plus 2-ni verib
3x kvadrat və belə bir ifadəni soruşur. Deməli, nə edərəm soruşulanı? Orta məxrəcə gətirəkmi? Gətirək 3x. Deməli, üstəgəl 6 bölü x kvadrat. Orta məxrəcə gətirsəm, 3x kubu plus 6 yaranır da sürətdə. Və bilirəm ki, sürətdə 3-ü mötərizə xaricinə çıxarsam, belə bir ifadə alınacaq. O zaman sürətdəki mötərizənin yerinə 3x kvadrat yazsam, növbəti mərhələdə x kvadratlar ixtisar gedəcəyi üçün cavab 9 qalar, olar C variantı. Sonra 17-ci sualdan davam edirik. 2 qat radikal görürəm burada. Nə etmək olar? 2 qat radikal nə idi? Kök altında A plus minus 2 kök altında B şəklində gəlməli idi mütləq. Bu hala gələndən sonra, yəni kökün qarşısında 2 olandan sonra deyirdik ki, elə 2 MN ədədi var ki, onların cəmi A-nı verir. Hasili isə kökün altında olan B-ni verir. Və bu məntiqlə bunun cavabı olurdu kökdə M və kökdə N-in cəmi. Aldığın MN-i kökə salıb topluyordun və yaxud da çıxırdın təbii ki, ortadakı işarədən asılı olaraq. İndi mən nə edərəm? Gəlin baxaq. Kök altında 5, o 24 var. Kök altında 24. Mən bilirəm ki, 4 vur 6-dır. Yəni 2 kök altında 6 kimi yazılmalıdır. Çıx 2 kök altında 6. O zaman düşünürəm ki, hansı 2 MN ədədi var ki, onların cəmi 5-dir. Hasili isə 6. Təbii ki, 2 və 3. Düzdür. Birinci böyük olanı yazaram. Kökdə 3, kökdə 2. Ortada çıxma qoydum çünki çıxmaydı. İndi eyni məntiqlə kök altında 5, üstəgəl 2 kök altında 6 olanda da bunun cavabı da kökdə 3 plus kökdə 2 eləyəcək. Düzdür? İndi dediklərimin hamısını burada sürətdə nəzərə alsam, olacaq kökdə 3 çıx kökdə 2, üstəgəl kökdə 3, üstəgəl kökdə 2. Bu bizim sürətimiz. Məxrəci də kökdə 3 çıx kökdə 2 olaraq olduğu kimi saxlayaram. Sürətdə kökdə 2-lər islah gedir. 2 kökdə 3 bölünsün. Kökdə 3 çıx kökdə 2 qalır. Burada da cavabı görməmək normaldır. Çünki bunu məxrəcini irrasionaldan azad eləmək lazımdır. Yəni, kökdə 3 üstəgəl kökdə 2-yə vurmaq lazımdır. Sürəti elə olduğu kimi saxlayaq. Hələ ki, vurub açmağa tələsməyək. Yəni, məndən sizə kiçik bir tövsiyə. Həmişə irrasionaldan azad eləyəndə məxrəci düzəltməyə çalışın. Məxrəcdə də 3 çıx 2 eləyir də kvadratlar fərqi zaten 1 eləyəcək. Bunun heç bir mənası yoxdur. Yekun olaraq vurub açmaq artıq lazımdır. Olacaq 2 kökdə 3 vur kökdə 3 üstəgəl 2 kökdə 3 vur kökdə 2. Təbii ki, 2 kökdə 3 kökdə 3 vuranda eləyir 6. Bu da 2 kökdə 6. Deməli, hansı cavab D? D variantı. 18-ci sual. Fx funksiyasının qrafikinə M nöqtəsində toxunan düz xəttin tənliyi bu şəkildə olarsa B çox A fərqini tapın. Əvvəla bizim törəmə bölməsinə keçdiyimiz məşhur bir qayda var idi. Deyirdik ki, verilən funksiyanın törəməsi bərabər olurdu K-ya, o da bərabər olurdu tangens alfaya. İndi burada tangens alfa hissəsi bizə lazım deyil. Bu hissəsi lazımdır. Bizdə K nədir? Toxunanın tənliyinin K-sı olur 9. Demək, bizim törəməmiz A nöqtəsində 9-u verməlidir. Gedirəm birinci törəməni tapmağa. F'(x) bərabərdir. Deməli, 2-də 1 qalır qarşıda, 4 qarşıya gələcək. Olacaq 2-də 1 vurulsun 4x kubu. Bu da bizə birbaşa 2x kubu verir. Daha sonra çıx 7. Onsuz da 11-in törəməsi 0-dır deyə yazmıram. İndi biz dedik ki, bizdə verilən nöqtə nədirsə, AB nöqtəsi verilib də, həmin apsis nədirsə, o apsisi tapılan törəmədə yerinə qoyanda, yəni A-nı yerinə qoyanda bizə 9 verməlidir. K-nı verməlidir, yəni. İndi bunun yerində, burada x-in yerində A qoysam, olacaq 2A kubu çıx 7 bərabərdir. K-mız nə idi? 9. 2A kubu əgər 16-dırsa, A kubu əgər 8-dirsə, A-nı alaram buradan, müsbət 2. İndi A-nı tapdıq, gedirik B-ni tapmağa. B-ni tapmaq üçün də nə edərəm? Y bərabər 9x çıx 13 deyil bizim funksiyamız. A bərabər 2-dirsə, yəni x-imiz, apsisimiz belə deyək. 2-dirsə, Y-i tapmaq üçün, yəni B-ni tapmaq üçün x-in yerinə 2 qoyaram. 9 vur 2 çıx 13, bu da bizə verər 5. Demək ki, B də 5-dir. Son olaraq bizdən B çıxanı soruşur. 5-dən 2 çıxsam, cavab eləyəcək 3. Son hissədə çaşmanıza ehtiyac yoxdur.
Burada A bizdə apsis rolunda oynamışdı da, düzdür? Apsisin x-in yerinə A qoymuşduq, düzdür? Eyni məntiqlə B də ordinat y rolunu oynayır. Ona görə də verilən funksiyada, burada gördüyünüz düz xəttin tənliyində x-in yerinə A-nı qoyanda y-in yerinə də B-ni qoymaq olar. Sonra davam eləyək 19-cu sualdan. Loqaritma verilib. A əsasından 5, B əsasından 2 olarsa ifadəsinin qiymətini tap. Əslində oradan AB-ni gətirib tapmaq olar. Ondan sonra nəzərə almaq olar. Gəlin baxaq. Mən bilirəm ki, A kubu bərabər 5 alınacaq birincidən. İkincidən də B kvadrat bərabər 2 alınacaq. Düzdürmü? İndi bunları bildim. Mənim misalımda, soruşulan misalda A üstü 6, B üstü 6 var. Əgər A kubu 5-dirsə, A üstü 6 onun kvadratıdır. Yəni 25-dir. Əgər B kvadrat 2-dirsə, B üstü 6 onun kubudur. Yəni 2-in kubu 8. O zaman yerinə qoyaq. Olacaq 25 çıx 8. Üstündə loqaritma 17 əsasında. İndi gedirəm bunu hesablamağa. Bax, A kubu 5-dir. B üstü 4. B kvadratının kvadratı elə 4 eləyəcək. Bunu hesablasaq, yuxarı bizə verir 2. Düzdür, 9-dan 7 çıxırıq 2 olur da yuxarı isə. İndi bərabər olacaq. Loqaritma 17 əsasından 2. Təbii ki, 17-lər gedir, cavab elə qalır 2. B variantı. 20-ci sual kompleks ədədlərə aid sualdır. Belə bir uzun ifadə verib. Deyir, bərabərliyin əsasında Z kompleks ədədinin modulunu tapın. Bu tip suallarda nə etmək lazımdır? Təbii ki, sadələşdirmək. Əvvəla sadələşdirərik. Mötərizələri açarıq. Ondan sonra həqiqi və xəyali hissələri bir yerə yığarıq və sonda da iki kompleks ədədin bərabərliyindən istifadə edək. Sadəcə, yəni heç nə eləmirsiniz, vurub açırsınız. Diqqətlə gəlin, başlayaq vurub açmağa. Z-i 1-ə vururam Z. Z-i 2i-yə vururam. Olur 2Z-i. Daha sonra i-ni 1-ə vururam. i. Sonra i-ni 2i-yə vururam. 2i kvadrat. Üstə gəl. Keçirəm bu tərəfə. 1-i 3-ə vururam. Olur 3. 1-i mənfi 4i-yə vururam. Z-i-ni 3-ə vururam. Eləyir 3Z-i. Və mənfi 4i-yə vururam. Mənfi 4Z-i kvadratı. Aha. İndi bunu biraz daha sadələşdirək. Sol tərəfdə də bura. Ən axırda bura bərabərləşdirəcəm. Sadəcə yerimiz çatmadı deyə belə yazıram. Baxın, neçə dənə Z var burada? Neçə dənə Z var burada? I kvadrat gördüyümüz yerləri düzəldərik. Gəlin belə eləyək də hardan başlayaq. Baxın, burada 2i kvadrat görürsünüz. I kvadrat mənfi 1 demək deyil. Onda 2i kvadratın yerinə mənfi 2 yaza bilərəm. Bunu silirəm. Yerinə yazıram. Mənfi 2. Mənfi 2 yazdıq. Sonra baxın, burada da i kvadrat mənfi 1-dir. I kvadratını silsəm, qabaqdakı işarəni dəyişib plus eləyərəm. Ondan sonra baxın, 2Z-i üstə gəl 3Z-i. Bu bizə verəcək 5Z-i. Həmçinin Z ilə 4Z. Eləyəcək 5Z. Üstə gəl 5Z-i. Daha sonra i ilə 4i-ni çıxanda eləyəcək mənfi 3i və mənfi 2 üstü 3 gəndə eləyəcək 1. Belə bir ifadə aldıq. İndi bu ifadəni bərabərləşdirərəm 1 plus 7i-yə. Misalın özündə verilənə. Olacaq 5Z üstə gəl 5Z-i bərabər. Hər şey atıram sağ tərəfə. Digər Z-siz olanları atıram sağ tərəfə. Baxın, 1-lər onsuz da islah gedir. Mənfi 3i sağa keçəndə 7 ilə toplanacaq. Olacaq 10i. Və burada gəlin belə bir iş görək. Z-i çıxarsam mötərizə xaricinə. 5 üstə gəl 5i bərabər 10i. Düzdür. Onda Z-i tapanda alacam 10i bölünsün 5 plus 5i. Düzdür. Və təbii ki də 5-ə ixtisar eləsək 2i bölünsün 1 plus i qalacaq. Z kompleks ədədin modulunu istəyir bizdən. Modul Z-i tapmaq üçün gərək biz modulda 2i bölünsün 1 plus i-ni tapaq. Bilirəm ki, ümumi kəsirin modulunu tapmaq, ayrı-ayrı modulları tapıb bir-birinə bölmək deməkdir. 2i-nin modulu deməli olacaq kök altında. Həqiqi hissəsi 0-dır bunun. Xəyali hissəsi də 2-dir. Məxrəcdə 1 ilə 1-in kvadratlar cəmi. Məxrəc eləyəcək kökdə 2. Sürət də eləyəcək kök altında 4, yəni 2.
Bunları da bir-birinə bölsəm cavab kökdə 2 eləyər. Olar A variantı. 21-ci suala. ABCD rombunda A-Y və Y-D tənböləndir. Tənbölənsə bura alfa-alfa yazaram. Burada beta-beta yazaram. Bilməliyəm ki, paralleloqramda və ya rombda fərq yoxdur. İki tərəfə bitişik bucaqların cəmi 180 dərəcə olur. Ona görə 2 alfa plus 2 betanı bərabər eləsəm 180-ə, hər iki tərəfi 2-yə bölsəm alfa plus beta cəmini 90 alaram. Əgər bu üç bucağa diqqətlə fikir verin. 2 bucağın cəmi 90-dırsa, üçüncü də 90 olmalıdır ki, ümumi 180-i versin. Bu tip suallar çox düşür. Bilməlisiniz ki, dərhal bura 90-dır. Əgər A-Y və D-yi tənböləndirsə. Deyir ki, A-Y 9-dur, Y-D 12-dir. Rombun hündürlüyünü soruşur. Bunun üçün nə edə bilərəm? Sahə ilə də iş görə bilərəm və yaxud da birbaşa hündürlüyü ilə də. Bu tip suallar çox istifadə olunur. Bundan öncəki sınaqların hansısa birində də eyni tip sual var idi. Sadəcə səhv eləmirəmsə orada belə bir üçbucaq qurulmuşdu. Buradan deyil. Yəni məntiq yenə də eynidir. Gəlin əvvəlcə bunun hündürlüyünü tapaq. Bilməlisən ki, buradakı hündürlüyü, mənim çəkib H ilə işarə etdiyim hündürlük ümumi paralleloqram və yaxud da rombun heç bir fərqi yoxdur. Özünün hündürlüyündən 2 dəfə qısa olur. Yəni bura H yazmışamsa, bu artıq 2H olmalıdır. Buradan yazım tam görünsün. Onda mən belə eləyə bilərəm. O H-ı tapmaq üçün, baxın düzbucağı üçbucaqda düz bucaq təpəsindən çəkilən hündürlüyü tapmaq üçün biz hansı düsturdan istifadə eləyirdik? Təbii ki, H bərabər AB böl C. Ona görə də H bərabərdir. 9-u 12-yə vurub bölərəm 15-ə. 15 hardan çıxdı? Pifagorla 9 və 12-nin kvadratlar cəmi 225 elədiyi üçün AD 15 qalır. Buradan alaram 7/2. Baxın, H 7/2-dir, amma bizdən rombun hündürlüyünü soruşur. Yəni yaşıl rəydə 2H yazdığım hissəni soruşur. Ona görə 2-ni 7/2-yə vuraram. Cavab 14/4 D variantı olar. Bəs sual yarana bilər ki, niyə görə rombun öz hündürlüyü digər üçbucağın hündürlüyündən 2 dəfə böyük olur? Ona görə ki, bilməlisən ki, buradakı üçbucağın sahəsi ümumi paralleloqramın və yaxud ümumi rombun sahəsinin 4də 1 hissəsi olur. Ona görə də hündürlüyü də 2 dəfə fərqlənməlidir. Belə də sizin üçün izah eləyə bilərəm. Məsələn, gəlin kənarda belə göstərim. Ta ki, bu H-dır. Bu da A-dır. Düzdür. S bərabər paralleloqramın sahəsi oldu AH. İndi eyni məntiqlə, baxın, fərqli rəylə göstərəm. Burada tənbölənlərin kəsişməsindən yaranan üçbucağın sahəsinə baxaq. Bunun hündürlüyündə başqa bir hündürlük deyək. Məsələn, X deyək bunun hündürlüyünə. S bərabər həmin üçbucağın sahəsi 2-də 1 AH düsturundan tapıldığı üçün 2-də 1 A, H-ın yenə də X qoyuram. İndi qaydamıza görə bilməliyəm ki, bu üçbucağın sahəsi ümumi paralleloqramın sahəsinin 4də 1 hissəsi olur. Yəni ki, AH bərabərdir bu üçbucağın 4 mislinə. Bunu 4-ə vuranda nə olacaq? 2-də 1 AX-i 4-ə vuranda olacaq 2AX. Düzdür. A-ları hər iki tərəfdən tullasaq H bərabər 2X almış olarıq. Beləliklə aydın oldu ki, hündürlük üçbucağın hündürlüyündən 2 dəfə böyük olur. Daha sonra baxırıq 22-ci suala. XZ müstəvisinə nəzərən nöqtəsi ilə simmetrik olan nöqtəni tapın. Bunun üçün nəyi bilməliyik? Bilməliyik ki, hansı müstəviyə nəzərən deyirsə, o olduğu kimi qalır, digər əksinə dəyişir. XZ deyirsə, burada Y yoxdur, düzdür. Ona görə Y əksinə dəyişməlidir. Digərləri isə olduğu kimi qalmalıdır. Yəni, -4 və 1 olmalıdır. Y-imiz isə əksinə dəyişib, müsbət kökdə 3 olmalıdır. Ona görə B variantı. Təkrar edirəm, hansının adı çəkilirsə, o olduğu kimi qalır, digəri əksinə dəyişməlidir. 23-ə baxaq. 23. Deməli, xaricdən toxunan iki çevrəyə onların toxunma nöqtəsindən keçməyən iki ortaq toxunan çəkilib. Mən şəkli çəkim gəlirəm. Toxunma nöqtəsindən keçməyən nə deməkdir? Toxunma nöqtəsi buradır. Buradan keçən toxunan çəksəm, ortaq toxunan belə olar. Amma onu istəmir bizdən, düzdür. Deyir, ortaq onların toxunma nöqtəsindən, yəni ortaq nöqtəsindən keçməsin. Elə iki toxunan çəkməliyəm ki, bunların hər ikisindən ortaq olan, hər ikisinə toxunsun. Baxın, belə bir təxmini şəkil. Təbii ki, bundan iki cür çəkə bilərəm. Birində bura. Onlar gedəcəklər, kəsişəcəklər. Belə bir görüntü. İndi bizə deyir ki, kiçik çevrənin radiusu 6-dır. Bax, kiçik çevrə budur. Radius çevrənin mərkəzindən çevrəyə qədər olan məsafədir. Yəni, bax, perpendikulyar şəkildə bura 6-dır. Eyni məqsəd ilə burada 6-dır. Daha sonra toxunanların kəsişmə nöqtəsindən, toxunanların kəsişmə nöqtəsi buradır.
Böyük çevrənin mərkəzinə qədər məsafə 36-dır. Böyük çevrənin mərkəzi buradır. Buradan məsafə bizə 36 verilmiş. Deyir, böyük çevrənin radiusunun kiçik qiymətini tapın. Biz nə edə bilərik? İstəyirəm çevrənin mərkəzindən toxunma nöqtəsinə qədər olan bu məsafəni 36-nı birbaşa üstünə yazmayım. Baxın bir dənə. Mən burada 6 yazaram. Bura böyük yeri yazıram. Düzdür. Onda bu hissə var ha. Baxın buradan bu nöqtədən diqqətlə baxın. Bu hissə. Bu qara tünd rəylədiyim hissə. Nə olar? Əlbəttə ki, ümumi 36-dırsa 36-dan R ilə 6-nın cəmini çıxarım. 36-dan R ilə 6-nı çıxsam, olacaq 30 çıx R. Düzdür. Demək ki, bu hissəyə bütöv 30 çıx R yaza bilərəm. Yaxşı. Yazdım. İndi bu hissəni də birləşdirirəm. Bilirəm ki, bu da yenə böyük R verir də bizə. Da bura əksinə birləşdirmək çox da vacib deyil. Bu qalsa da olar, birləşdirməsək də olar. Onsuz da oxşarlığı bir tərəfdən görmək kifayət edir. İndi oxşarlığı necə tətbiq edir? Diqqətlə baxaq. Baxın, mən bura alfa yazsam, düzdür. Bu alfa həm bu üç bucağın iti bucağıdır, həm də bütöv üç bucağın iti bucağıdır. Və bunlar hər ikisi düz bucaq, üç bucaq olduğu üçün bunlar bir-birinə oxşar. Gəlin adlandıram. Məsələn, bura A deyək, B deyək, bura M deyək, N deyək, bu da olsun K. Deyərəm ki, BNK üçbucağı oxşardır. Deməli, üçbucaq AMK-ya. O zaman nisbəti belə quraram. Yazaram ki, balaca, yəni BNK üçbucağının hipotenuzunun, yəni 30 çıx R-in, böyük üçbucağın, yəni AMK üçbucağının hipotenuzuna nisbəti. Bilirəm ki, o da 36-dır da. MK bütöv 36-dır. Bərabərdir. Balaca üçbucaqda alfanın qarşısında duran bucağın, yəni 6-nın, böyük üçbucaqda alfanın qarşısında duran tərəfə, yəni böyük R-ə nisbəti. İndi buradan heç nə çarpaz vurub R-i tapacaq. Olacaq 30R çıx R kvadrat bərabərdir. 36-nı 6-ya vursaq 216. Olacaq R kvadrat çıx 30R. Deməli, üstə gəl 216 bərabər 0. Siz V-lə də tapa bilərsiniz, diskriminantla da tapa bilərsiniz. R1 və R2-nin 2 qiyməti olur, 12 və 18. Bizdən soruşurdu, böyük çevrənin radiusunun kiçik qiyməti. Ona görə də cavab olur 12. Sualın cavabı olur 12. Baxaq 24-cü suala. Bərabərliyini ödən x və y natural ədədlərin cəmini tapın deyir. Əvvəla nə edərəm? Bu ifadən vurğulara ayırmaq lazımdır. Mən vurğuları ayıranda bilirəm ki, 10x kvadrat bizə 5x ilə 2x-in hasilindən gəlir. 3y kvadrat isə 3y ilə y-in hasilindən gəlir. İndi hansını necə eləməyimizə baxanda cəminin x, y olmasını istəyirəmsə, mən nə edərəm? Mənə lazımdır 5xy mənfi olsun, 6xy müsbət olsun, düzdür. Ona görə bu müsbət, bu mənfi olmalıdır. Yəni ümumilikdə bu şəkildə vurğulara ayırdım. 5x plus 3y və 2x çıx y şəklində vurğulara ayırdım. Bilirəm ki, 19 yalnız və yalnız 19-dan 1-in hasili ola bilər. Çünki x, y-in natural olmasını istəyir. O zaman 5x plus 3y 19-a bərabər eləyərəm. 2x çıx y isə 1-ə. Həmişə toplama olanı böyüyə, çıxma olanı balaca olanı kiçiyə bərabərləşdirərəm. İndi bunu sistem kimi həll eləyək. Gəlin belə eləyək. İkinci tənin hər tərəfini 2-yə vuraq. Onda daha doğrusu 3-ə vuraq. 6x çıx 3y bərabər 3. Tərəf-tərəfə toplayaq. 3y-lər getsin. 11x bərabər olacaq. 19-dan 3-ün cəmi olan 22-yə x alaram 2. X 2-dirsə, ürəyim istəyən hər hansısa bir təni də yerinə qoyub y-i də tapa bilərəm. Demişdik ki, 2x çıx y bərabər 1 idi də. Burada x yerinə 2 qoysam, 4 çıx y bərabər 1-dən y taparam 3. Bizdən də tələb olunurdu x, y-in cəmi. Ona görə də 2 ilə 3-ü toplayaram. Cavab olacaq 5. Məndən həqiqətən də sizin rəyləriniz çox vacibdir, fikriniz çox vacibdir. Son günlər nə qədər çox sual görsəz, nə qədər çox təkrar eləsəz sizin üçün faydalıdır. Əlbəttə ki, özünüzü çox yorun demirəm. Günə bir və ya bir neçə minimum halda sınaq işləməyə çalışın. Bir çox müəllimlər, dırnaqarası müəllimlər boş-boş tövsiyələr verirlər bəzən şagirdlərə ki, bəs oxumayın, təkrarlamayın, lazım deyil. Bir həftəni oxumaq boş söhbətdir. Çünki mən
Vaxtı üçün 555 bal toplayan birisi olaraq deyirəm ki, son günə qədər belə nəyəsə baxmağınız sizin xeyrinizədir. Təbii ki də stresə düşmədən, panik eləmədən, normal şəkildə nəyisə vərəqləyin, nəyisə təkrarlayın. Əlbəttə ki, bu sizin ancaq və ancaq xeyrinizə ola bilər, zərərinizə ola bilməz, mümkün deyil. Mənim heç vaxt yadımdan çıxmaz. Azərbaycan dili, deməli, fənnindən üslublara həmişə problem yaradırdım özümə, üslubları qarışdırırdım və səhər publisistik və səhv eləmirəmsə bədii üslubu qarışdırırdım, yoxsa məişət üslubu tam xatırlamıram. Üslubları səhər, imtahan günü səhər tezdən təkrarladım və təkrarladığım cümlələr o qədər əzbər şəkildə beynimdə həkk olunmuşdu ki, imtahanda da üslubla bağlı suallardan tam bal ala bilmişdim. Yəni sizdən asılıdır hər şey həqiqətən də. Çalışın biraz məsuliyyətli olun. Sizi tənbəlliyə aparan məsləhətlərə uymayın. Nəysə, 15-ci sualla davam edirik. A çoxluğu 50 ədədinin natural bölənləri çoxluğudur. Gəlin A çoxluğunu o zaman yazaq. 50-nin natural bölənləri hansıdır ki, 51-ə, 2-yə, 5-ə, 10-a, 25-ə və son olaraq 50-yə bölünür. Natural bölənlər bunlardır. Deyir, bu çoxluğun alt çoxluqlarının sayını tapın. Bu çoxluğun neçədən elementi var? 6 dənə, düzdür. Alt çoxluqların sayı da 2 üstü n düsturu ilə hesablandığına görə 2 üstü 6 bizə verər 64-dür. Bu arada bərabər çoxluqların sayı isə n faktorial düsturu ilə hesablanırdı. Yadınızda saxlayın. Çünki ikisi də eyni dərəcədə vacibdir. Sonra 26-ya baxırıq. AB parçası daxilində S nöqtəsi AC parçası daxilində D nöqtəsi verilib. Gəlin əvvəla AB-ni çəkək. Daxilində hər hansısa bir S nöqtəsi. AC-nin daxilində də hər hansısa bir D nöqtəsi. Deyir ki, SB parçası, yəni bu parça AB-nin 15-də 8 hissəsidir. Mən onda bura 8K deyib, AB-yə bütöv 15K deyə bilərəm. Daha sonra deyir ki, AD parçası AC-nin 4-də 3 hissəsidir. AC kimdir bura? AC nədir? Əgər buradan bura 8K isə, ümumi də 15K isə, AC olur 7K. İndi AD də əgər onun 4-də 3 hissəsidirsə, bilməliyəm ki, 7K-nın 4-də 3 hissəsi demək, 4-də 21K deməkdir. Ona görə də AD-yə 4-də 21K yazaram. Onda təbii ki də DC də 4-də 1 hissəsi olacaq da, yəni 4-də 7K olmuş olacaq. Beləliklə hissələrimizi qurduq. Bizdən nə soruşur? Deyir, DC 21-dir. DC nə demişdik biz? 4-də 7K. 10 21-ə bərabər eləyəndə K-nı tapmaq üçün gəlin belə eləyək. Hər tərəfi 4-ə vuraq. 7K bərabərdir. 21-i 4-ə vursam 84. K bərabər olacaq. Deməli 12-yə. Düzdürmü? Bizdən soruşur AB-nin uzunluğu. AB də ümumi 15K-dır. Ona görə də 15-i 12-yə vursam neysə düzələmədim. Məncə səhvlik eləmədim. 180 alınmış olar. Siz özünüzdə ümumiyyətlə həllərə nəzarət edin. Çünki mümkün qədər tez danışıram. Səhvlik olsun istəmərik də. Daha sonra görə 27-də nə deyir? Hündürlüyü 12 olan silindir. Tamam. Silindiri mən bu arada çox sevirəm. Gəlin bir dənə silindir çəkək. Bir dəqiqə, bu əyri oldu biraz. Nəysə, siz çox da kusura baxmayın. Deyir, hündürlüyü 12-dir. Silindirin daxilinə doğranı filankəs olan konus çəkilib. Konusu bu şəkildə çəkəcək. Baxın. Doğranı nə deyir? 15 olan. Doğran burada, bura 15-dir. Əlbəttə ki, silindirin yan səthinin sahəsinin konusun yan səthinin sahəsinə nisbətini soruşur. Deməli, nə eləmək lazımdır burada? Baxın, bu təpədən endirdiyim hündürlük konusun hündürlüyü, yəni 12-dir. Burada düzbucaqlar yaranır da, düzdür. Burada radiusdur. Bilirəm ki, Pifagor tətbiq eləsəm, 15-in kvadratı 12-in kvadratını çıxsam, 225-dən 144 çıxanda 81 eləyəcəyi üçün eri alaram 9. İndi, silindirin yan səthi. S-yan silindir üçün yazıram. Bax, yazıram, mötərizdə sığ yazıram, yəni silindir. Silindirin yan səthinin sahəsi 2πrh idi da, düzdür? 2πrh. Olacaq 2π, r-in yerinə 9, h-ın yerinə 12 qoyuram. Eləyəcək 216, səhv eləmirəmsə, pi. Bir də var, başqa nə deyirdi bizə? Konusun yan səthi. S-yan, bu dəfə konusun yazıram.
k yazıram mötərizədə. O da pi r l idi. Olacaq pi, r yenə 9-dur, l isə 15-dir. Bunları vurası olsam eləyəcək 135 pi. Mənə dedik ki, onların nisbətini tap. 216-nı 135-ə bölərəm. Zaten pi'lər ixtisar gedir. Hər ikisi 27-yə ixtisar gedir. Yuxarıda 8, aşağıda 5 qalar. 8-i 5-ə böləndə də olacaq 1/6. Maraqlı və asan sual. 28-ə baxaq. Boğazım qurudu. Dayanmadan danışıram. 28-də nədir? 45 litr 80% spirt məhlulu. Baxın, mən öz metodumla izah edirəm. 45 litr 80% spirt məhlulu var. Belə 2 hissəyə ayırdım. İndi 45-in 80%, yəni 0.8 hissəsi təbii ki də spirtdir. Ona görə bir hissəsi spirtdir, bir hissəsi sudur. 45-in 80% eləyir 36, düzdür? 45-i 80 vurub 100-ə böləndə 36. Demək 36 spirtdirsə, ümumi 45-dən 36 çıxsa 9 suya qalar, düzdür? Deyir ki, 15 litr su əlavə edilib. Baxın, suyu bura əlavə eləmişəmsə, ümumi miqdar da 15 olaraq artmalıdır, düzdür? Onda yeni sxem nə olacaq? Ümumi olacaq 60. Faizimiz artıq dəyişib olub hər hansı x faiz. Amma spirt su ayaqlarında eyni hər şey olduğu üçün qalır. Spirt 36-dır, sudakı 9-un 15-in cəmi 24. İndi biz nə edirik? Baxın, 45-in 80%-ni spirtə yazdıqsa, indi də 60-ın x faizini spirtə yazmalıyıq. Yəni 60-ın x faizi bərabər olmalıdır spirtdəki 36-ya. Buradan sıfırları tullasam, 6 ilə 36-nı ixtisar eləsəm, x bərabər. Çarpaz vursaq 60% alınmış olar. Bu belə. 29-a baxırıq. Birinci sual. Deyir, kosinus 75 çıx sinus 75-in kvadratı. Deməli, müxtəsərə görə açsam, kosinus kvadratı 75 çıxılsın 2, sinus 75, kosinus 75. Üstə gəl, sinus kvadrat 75. Bilirəm ki, kos kvadrat 75 ilə sin kvadrat 75 bizə verir 1-i. Bəs bu bizə nəyə verir? Təbii ki, sinus 2 alfanın düsturuna oxşuyur. Ona görə də sinus 75-i 2-yə vuranda 150 elədiyi üçün sinus 150-ni verir o bizə. 1 çıx sinus 150. O da olur 1 çıxılsın. Sinus 150-ni necə hesab eləyərik? Hesablayarıq. O sinus 30-dan eyni qiymət alır. Yəni 2-də 1. 1 çıx 2-də 1 cavab elədi. 2-də 1. Yəni 1-ə getdi A variantı. Bu arada sinus 150-ni hesablamağı hər halda, yəni yəqin ki, çevirmə düsturlarını izah eləməyə ehtiyac yoxdur deyə düşünürəm. İkinciyə baxaq. 4 sinus pi bölü 8, kosinus pi bölü 8. Baxın, 4-ü 2 vur 2 kimi parçalayıram. Niyə parçalayıram? Çünki sinus 2 alfanın düsturunda mənə qabaqda 2 lazımdır. Baxın, bu çərçivəyə aldığım hissə mənə verəcək sinus 2 alfaya görə sinus 2 vur pi bölü 8-i verəcək, düzdürmü? Qabaqdakı 2 qalır yerində. Çərçivənin yerinə yazıram sinus. 2-ni pi bölü 8-ə vuranda pi bölü 4 olacaq. Sinus pi bölü 4-də də 45 dərəcədə də alır kökdə 2 bölü 2. Bunlar da ixtisar gedəcəyinə görə yekun cavab kökdə 2 olar, yəni D variantı olmuş olar. Üçüncüyə gələndə 2-də 1-dən çıxmalıyam, 2-də 1 kosinus 120. Bilməlisən ki, kosinus 120, gəlin elə qıraqdan göstərim. Kosinus 180 çıx 60. Deməli, 180-də ad dəyişmir, elə kosinus 60 olur. Sadəcə qarşısına mənfi atmaq lazımdır. Çünki kosinus 120 ikinci rübün bucağıdır və ikinci rübdə kosinus mənfi alacağı üçün qarşısına mənfi atarım və mənfi 2-də 1 verər bizə. Vurulsun mənfi 2-də 1. O da olacaq 2-də 1 üstə gəl 4-də 1. Cavab da eləyər 4-də 3 olar B variantı. Deməli 1-ə A gedir, 2-yə D gedir, 3-ə isə B gedir. Digərləri heç birisinə aid olmur. Gəldik çıxdıq sonuncu isbat sualımıza. 60 dərəcəyə bərabər olan iti bucaq daxilinə bir-birinə xaricdən toxunan iki çevrə çəkilib, böyük çevrənin radiusunun kiçik çevrənin radiusundan 3 dəfə böyük olduğunu isbat edin. Nə edərik? Baxın. Əlbəttə ki, burada nə etmək lazımdır? Təpədən belə düz xətt çəkirik. Bu da çevrənin mərkəzləri. O 60 30 30 olaraq bölünəcək, çünki tənbölən rolundadır. Böyük çevrənin radiusu kiçik çevrənin radiusundan 3 dəfə böyük imiş. Bunu isbat eləmək lazım imiş. Baxın, bunları belə biraz qələm nəzildək. Görmək olmur tam. Pis deyilindi. Baxın, bu perpendikulyar şəkildə bunları endirsək biz. Yəni, bir tərəfə indirmək əslində bəs eləyir. Gəlin bir tərəfə indirək. Aha. Bu 30-30 olaraq bölünüb.
Onda bura 60 olmaq zorundadır ikisi də. Düzdürmü? Baxın, məsələn, mən balacanın radiusuna balaca r desəm, görək böyüyün radiusu 3r olacaqmı? Necə müəyyən eləyərəm? Burada böyük r yazım. Baxın, oxşarlığı burada necə qurmaq lazımdır? Əsas ona baxaq. Balaca düzbucağa üçbucağa baxmanızı istəyirəm. 30-un qarşısında kiçik r durub. O zaman əlbəttə ki, hipotenuz ondan 2 dəfə böyük olmuş olar. Yəni, hipotenuz hissəmiz olacaq 2r. Daha sonra baxaq böyük düzbucaqlı üçbucağımıza, yəni bütöv üçbucağa baxmanızı istəyirəm. Burada da eyni məntiqlə 30-un qarşısında böyük yer durubsa, hipotenuz bütöv olacaq 2 böyük yer. İndi burada nə etmək lazımdır? İstəyirəm bu hissəyə bir dənə diqqətlə baxasınız. Yaşıl rəydə rəylədiyim hissə var. O hissəsində nədir? Bura r və böyük yer yazsam, ümumi 2r'dən bu r'lərin cəmini çıxmaq deməkdir, düzdür? Bu da bizə verəcək 2r çıxır. Təbii ki də olacaq böyük yer çıx kiçik r. Yəni ki, burada yazdığım səhrayı hissədə, bax, çərçivəyə aldığım 2r bərabər imiş əslində r və balaca r-in fərqinə. Buradan alaram ki, 3r bərabərdir böyük yerə. Beləliklə ispat olundu ki, böyük radius kiçik radiusdan 3 dəfə böyükdür. Yəni, baxın, hər hansısa bir oxşarlıq nisbəti quraraq da yaza bilərsiniz və yaxud da bu şəkildə də yazaraq göstərə bilərsiniz. Təkrar üstündən keçirəm, nə etdiyimi tam görəsiniz deyə. Baxın, ümumi 2 böyük yer olduğunu bilirəm bu uzun hipotenuzun. İndi bura balaca yer, bura böyük yerdirsə, bütöv bu mavi rəydə rəylədiyim hissə bizə r plus r verər. Yəni bu cəmi. Ümumi 2 böyük r-dən həmin r-lərin cəmini bu hissəni çıxsam, mənə verəcək burada qalan yaşıl rəydə rəylədiyim 2r hissəsini, düzdür? Ona görə də onlar bir-birindən çıxıb, alınan cavabı bərabərləşdirəm 2 balaca r-ə. Buradan da alıram ki, 3r 2 böyük r-ə bərabərdir. Beləliklə 30-cu sualın da isbatını vermiş olduq. Bütün sualların izahını ətraflı verdiyimi düşünürəm. Yenə də qaranlıq qalan nəsə olarsa şərh bölməsində yazmağı unutmayın. Hələlik hər birinizə uğurlar arzulayıram.